gizlidir. Hisler benim gözlerimde gizlenipdir. İstesen görebilersen sevgini, lilin her lele. Gözlerimde görüş etme istediğini. Kara gecelere söyle, güneşin özüne söyle. Konuşsun bütün dünya, sevdiğini söyle. Kara gecelere söyle, güneşin özüne söyle. Konuşsun bütün dünya, sevdiğini söyle. Bana sevdiğini söyle, bana sevdiğini söyle, bana sevdiğini söyle. Orxan Ağayev və Hüseyin Abdullayev. Və indi bizim müziklərin fikirləri çox maraqlıdır. Mən müraciət edirəm Mananıya. Buyurun Mananı. Çox sağ ol. Orxanı da ilk gələndən çox sevdim. İlk çıxışdan. Və Hüseyin, sən öz səhnə performansından o qədər asantla çıxırsan ki, istəyirəm ki, sən konsertdə əyləşin və qulağasın. Mən Hüseyini daha görürəm. Hüseyini görürəm. Təşəkkürlər bana, çox sağ olun. Və Dünzarə xanımın fikirlərini öyrənmək istəyərdik biz. Fikrimi deyəcəm sırf ifa haqqında. Mənə elə gəlir ki, Orxan üzərində daha çox işləməlidir. Hüseyin bu mahnını, incəliklərini daha hiss etdi ifada. Əlbəttə ustadınız qərar verəcək. Düşünürəm ki, Hüseyin mahnını daha tamaşaçıya ötürdüyü üçün mənə görə mən Hüseyində qalardım. Orxan, sənə uğurlar, hər ikiniz uğurlar. Çox sağ olun, Tüzalə xanım. Mübariz müəllim. Orxan dostumuz həqiqi mənada çox gözəl idi. Ancaq ki, Hüseynin dəqiq boğazları və s. Ustadları çox gözəl işləyib, çox gözəl mahnı tapılıbdır. Həqiqi mənada, bilmirəm, mən də yenə fikrimdə harada sayarıram. Amma bir fikir söyləməlisiniz. Hüseynin mən fikrim. Hüseyin, təşəkkür edirik. Çox sağ olun, Mübariz müəllim. Vaxt gəldi, çatdı. Sizin ustadınıza, müəlliminizə. Mən gördüm ki, çıxış zamanı da Faiq vaxt itirmədən sizə göstərişlər verirdi. Yaxşı mənada, yaxın dur, mikrofonu uzaq tut. Faiq, buyurun. Orxanda xoşuma gələn xüsusiyyət verilən tapşırıq üzərində ciddiyyətlə çalışmaqdır. Hüseyn açığı mənim məşq zamanı biraz məyus eləyirdi. Çünki peşəkar kimi nəyi göstərəcək gizlədirdi, son məqama saxlırdı. Yəqin rəqibi görməsin deyələr. Bilsən nəyə görə mən bu iki nəfəri duetə çıxartdım? Bir sevgi hekayəsi səsləndi və cəmaata bir mesaj idi ki, əgər sevirsinizsə gizlətməyin sevginizi. Buna görə sevgini itirmək olar. Bunu da demək üçün gərək iki romantik olaydı. Komandada iki dənə romantik var, Cəmi Cümlətani, ikisi də qarşınızdadır. Çox əfsuslanıram ki, bəzi səs sürüşmələri oldu Orxanın ifasında və bu iki iştirakçı arasında seçimim Səs Azərbaycan layihəsində komandada iştirakını davam edən sinəsində ulduz nişanəsi daşıyan Hüseyin Abdullayev. Hüseyin Abdullayev, mən sizi təbrik edirəm. Siz yolunuzu davam etdirirsiniz bu layihədə. Buyurun. Gələn dəfə heç nəyi gizlətmə, bəri başdan göstər, məşq vaxtı. Oldu mu? Təbrik edirəm. Təbrik edirəm. Hüseyin, sağ olun. Təbrik edirəm. Və bilirsiniz ki, indi hal-hazırda münsiflərdən kimsə sizi bu layihədə saxlaya bilər. Və bunun üçün bizim münsiflərimizə 10 saniyə vaxt verilir və vaxt getdi.
kimin komandasına romantik lazımsa o burası azdı aslında Azerbaycan estradası. Amma heç bir münsif düyməni sıxmadı və Orxan bu layihəni tərk eləyir. Sizə uğurlar.